İşğaldan azad edilmiş ərazilərdə polis əməkdaşları tərəfindən silah sursatlarının aşkar edilməsi məqsədilə müvafiq tədbirlər davam etdirilir. Bu dəfə isə Xocavənddə ermənilərin atıb qaçdığı silahlar aşkarlandı. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupundan verilən məlumata görə, Xocavənd rayon polis şöbəsinin əməkdaşlarının rayonun işğaldan azad edilmiş ərazilərində həyata keçirdiyi növbəti tədbirlər zamanı tərk edilən hərbi mövqeylərdən 12 ədəd avtomat, 1 ədəd qumbara atan və 1 ədəd əl qumbarası aşkar edilərək aidiyyəti üzrə təhvil verilib.